Bəli, əziz tamaşaçılar, efirimiz davam edir və oradan-burdan rubrikasında origami sənəti ilə bağlı kifayət qədər maraqlı məlumatlar əldə etdik və düşündük ki, bu sənət sizlər üçün də maraqlı ola bilər. Çində yaransa da, artıq orada məşhurlaşsa da, ölkəmizdə də bu sənətdən məşğul olanlar az deyil. Elə studiyamızın qonaqları da məhz origami sənəti ilə məşğul olan bir cütlüyüdür. Onlar, məsələn, Müşfiq Quliyev və Arzu Məmmədova bizlərlədir. Salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Xoş gördük hər birinizi. Biz bir qədər əvvəl siz də bizimlə birlikdə izlədiniz origami sənəti barədə. Siz necə hazırlayırsınız? Ümumiyyətlə, sizlə bu necə başladı? Onu başlayaq ki, origami ilə necə məşğul, nə ilə, daha doğrusu nə zamandan məşğul olmağa başlamışsınız? Origami ilə 2 il yarımdır məşğul oluram. Yoldaşımın dostunun ad gününü, uşağın ad gününə getmişdik. Orada bir 2 rəqəmi var idi. O mənim marağıma cəlb oldu. Və gəldim evə, qızın anası demişdi ki, yəni internetdə əl işləri var, yazsanız çıxacaq. Mən də yazdım, yavaş-yavaş elə... Özünüz öyrəndiniz. Bəli, özünüz. 90 zamanlar internetin inkişafı, belə qloballaşmağı doğrudan da müsbət mənada çox böyük təsirləri var ki, bax, bu kimi sənətləri də internet vasitəsilə də hətta öyrənmək olur. Deməli, ailədə ilk siz başlamışsınız və sonra yoldaşınızı öyrətmişsiniz, hə? Nə yaxşı, adı və sizdə necə oldu ki, belə bir həvəsli, istərsiniz belə incə, əsəbləri gələ insan sakit olsun, belə biraz vaxt aparan işdə necə buna razı oldunuz və necə istədiniz, həvəsiniz yarandı? Gördüm ki, yoldaşım bu işlə məşğul olur, mən də ona dəstək oldum. Yəni, İlk olaraq ona görə. Bəli, müəyyən şeylərdə taş figurların kəsilməsi, ölçülərin verilməsi, bu şeylərdə mən kömək olurdum. Qalan digər şeylərdə figurların qatlanması, bir-birinə keçirilməsi, dizayn eləməsi, onları yoldaşım eləyirdi. Çox yaxşı və çox maraqlı. Yəni, bu işdən xüsusi olaraq bir zövq alırsınız, yoxsa biznes maraqları var, məhz buna görə demə? Əvvəlcə başlayanda, yəni, sırf zövq alırdı, ondan sonra həvəs yarandı. Ondan sonra mənim iş yoldaşlarım gördüm ki, daha çox maraq cəlb eləyir onları. Bunu ailə biznesinə çevirdik. Yavaş-yavaş, yəni, təkliflər gəldi, istəklər var idi. Artıq təkliflər də var. Bəli, daha çox təkliflər olub və satışda olub. Bəs sizin hazırladığınız biz figurlara baxırıq ki, bir-birinə maraqlıdır və doğrudan da bir zaman istəyir bu işin ərsə gəlməsinə. Ən çətin hazırladığınız figur hansı olub? Uzun zaman ərsində ərsəyə gəlib. O, hər hansı bir tutaşı figur yox, hər hansı bir tutaşı vazamı, təyyarəmi, Ferrari, buna gedən figur sayından asıldı. Sağ üçün o təyyarəyə 4000-ə yaxın figur gedir. Və ona təxmini bir 50 səhifəli... Figur dedikdə, yəni bu kağız parçalarına nəzərdə tutulur. Balaca kağız parçası nəzərdə tutulur. İstənilən hər hansı bir əşyanı da hazırlayarkən internetə araşdırırsa o haqda tapırsa, yəqin ki, modelini nəsə... Bəli, ona oxşar modellər olur, amma sırf olmur. Yəni, orada bizim də öz yanaşmamız var. Bilmək istədiyim o ki, nəsə bunun bir xüsusi sxemi olur, onun üzərində mi işləyirsiniz? Yoxsa elə başlayırsınız bir ucdan yapışdırmağa mı deyilmiyorsunuz? Yəni, bunun maketi olmadan belə, deyək ki, hansısa bir sklet üzərindən işləmirsiniz? Yox, yox. Yəni, hazır forma üzərindən deyil də, həmin formanı özünüz verirsiniz. Ümumiyyətlə, nə qədər vaxt sərf edirsiniz bu iş, məsələn, gündəli həyatınızda nə qədər vaxtı belə işlərə gedir? Yəni, sırf buna tam odaqlanmırıq, belə deyim. Yəni, boş vaxtımızda, hobbi kimi, yəni, işdən sonra, evdə boş olan, daha üstə vaxtlarında istifadə edir. Yəni, əlavə məşğuliyyət. Bəli, hobbi məşğuliyyət, əlavə biznes. Və mən bildiyimə görə, ümumiyyətlə, origami sənəti bunların, yəni, hal-hazırda, bax, bu gördüklərinizdə artıq yapışqanla yapışdırılan hissələr var. Bunlar da deyəsən, növləri var səhv edir. Bəli, kiriqami var, origami var, 3D origami var. Bu hansıdır? Bu 3D origamidir. 3D origami, yəni origamidən fərqi nədədir? Fərqi o ki, origamidə clay istifadə olunmur, olunmur, amma 3D origamidə istifadə olunmur. Elə istərdik ki, elə xanımımız bizə, Arzu xanım bizə göstərərdik ki, necə, hansı işi burada bizim üçün eləyə bilər, həm də ki, tamaşaçılarımız da görsün səhər-səhər. Biz söhbətinizə davam edək, o hazırlayan ərəfəsində ümumiyyətlə bu kağızları necə əldə edirsiniz, rəyini kağızlar mı mütləq olmalıdır, bunu düzəldə ərsəyə gətirəndə başqa nələrdən istifadə edirsiniz? Bunu ərsəyə gətirmək üçün ilk öncə kağız lazımdır. Yəni, sırf ağ kağız olmaya da bilər, yəni rəngli kağız mütləqdir. Çünki ağ kağızdan biraz monotondir, yəni bir rəngindən daha yaxşı görünmür. Ona görə rəngli kağızdır. Bizdə ən çətin alınan rəng qaradır. Çünki qara rəng Azərbaycanda ümumiyyətlə tapılmır. Çox istifadə olunmur. Onu mən Çindən gətirirəm. Yəni, qara rəngdə kağızları tapa bilmirsiniz? Yox, çox çətinliklə tapırıq. Yəni, istifadə olunan kağızlar. Yəni, o müəyyən bir-iki dənə
gələr, daşı müəyyən yerlərə istifadə olunur. Sifarişlər adətən nə ilə əlaqəli olur? Məsələn, necə bir şey istəyirlər sizdən adətən? Hədiyə, kiməsə hədiyə etmək məqsədi ilə mi? Yoxsa kimsə nəsə görürdür, bundan mənim üçün də düzəldə bilərsiniz. Necə olur adətən sifarişlər? Mən maraqlıdır. Əsasən, Facebook, Instagram və Facebook səhifəmdə görürlər, bəyənirlər və ona münasib, necə deyim, insana hədiyə istəyirlər. Misal üçün, vaza istəyən olur, belə may böcəyi istəyən olur, Ferrari indi. Yəni, sizə görə bir... ən qeyri-adi hazırladığınız hansı olub bəzi? Təyyarə olub. Təyyarə. Qeyri-adi. Və çox maraqlı, bax, bu da, bu səbət də mənim çox xoşuma gəldi ki, bax, bunu da evin gözəl bir yerində məncə yerləşdirmək olar. Mən istəyirəm qapısdan keçirdən. Bəli, keçim bəli, xanımın, Arzu xanımın. Çünki orada maraqlı işlər görür. Çox maraqlı işlərdir və mənim özümə maraqlıdır. Görəsən, mən də bunu necə bacararam. Necə hazırlayır, nə figuru hazırlayır indi bizim üçün çox maraqlıdır orada. Bunlar haqqında məlumat verək. Mən ququşu hazırlamaq istəyirəm. Aha. Bunları çiçək keçirdirəm. Siz indi onları yapışdırarak edirsiniz, yapışdırmadan? Ya, yapışdırmadan. Yapışdırmadan, yəni yapışqan olmadan bunu eləyəcəksiniz. Bə, biz həm də bunu o məqsədini yapışqan vururuq ki da, yəni əslində orqam elə bilərik, bu belə də qala bilər, kleysiz də qalacaq. Görürsünüz, bu kleysizdir, bu çıxa bilir. Bu yapışqansızdır, amma bu da bərk deyil, onu qeydiyim ki, yəni... Onu vururuq ki da. Bu sadəcə bunun formasından asılı olaraq dəyişir də. Deyək ki, misal üçün, elə formalar var ki, onlarda yapışqandan istifadə etmək mütləqdir. Çünki bəzi hissələri qopa bilər. Bəs sizdən bunu kimsə öyrənmək istəyibmi? Olubmu ki, ətrafınızı ki, bizim kimsə də öyrənmək istəyibmi? Deyirsiniz, gedin, açın internetini. Sizsə parçalanlar, bunun özü kriqam idi. Aha, çox yaxşı. 15 yaşında bir cavan oğlan idi. Dedim, mən də balaca-balaca figurlar hazırlayam, bu quşu, gül filan. Dedi, yəni, onlar üçün mən də sizdən öyrənim. Yəni, soruşdu elədi, amma sonra davam elətdirmədi, saxladı yəni. Əsəb biraz, səbirlər də gərək sakit olsun, yəqin düşünürəm ki, biraz bu incə işdir, xırda işdir bununla məşğul olmaq üçün. Və kağızlar, A4 normal kağızlardır, rəngli kağızlardır istifadə edilir. A4 olmaya bilər, A3 ola bilər. Yəni, əsas o ki, və onun qramaj söhbəti var orada. 80 qramlıq olur, normal A4-lər 80 qramlıq olur. Tutaq ki, nə figur düzəldirsinsə, ona gedən 80 qramlıq, 120-160 qramlıq kağızlar olmalıdır. Bəs özünüz kiminsə ətrafınızda varmı ki, və yaxud siz hansısa bir səfərə gedəndə qarşılaşmışsınızmı belə bir sənətlə məşğul olun və necə reaksiya vermişsiniz mənə maraqlıdır? Axı siz də bununla məşğul olursunuz və yəqin ki, başqa bir origami ilə məşğul olan bir insanla qarşılaşanda necə onun əsərlərinə baxırsınız? Yox, belə sırf üzbəyüz rastlaşmamışıq, amma Instagram səhifəmdə yəni görmüşəm ki, bu işlə də məşğul olanlar var, amma yəni bizdəki qədər peşəkar səviyyədə deyil. Yəni onlarda daha azdır. Nə bəs sizə görə də, artıq soruşdum ki, qeyri-adi nədir? Bəs çətin ərsəyə gələndə sizcə hansı figurlar daha çətin ərsəyə gəlir və yaxud daha ilk məsələn başlamaq istəyənlər nələrdən başlasınlar ki, əlləri öyrəşənə qədər? Tutaq ki, biraz yəqin ki, bunun üçün balıqdan, zövq də lazımdır. Zövq lazımdır, istək olmalıdır birinci növbədə. Balıqdan başlaya bilərlər, yəni düz bir şeylərdən, yaxud da o ququşundan başlaya bilərlər. Yəni, asan hazırlana bilər. Sizin özünüzün yadınızdadır mı ilk hazırladığınız hansı olub? Artıq bizim onu kiməsə verir sırf yoldaşımın daha doğrusu, yəni ilk hazırladığı jurnal vərəqlərindən olubdu. A4 kağızlarından deyildi. Birinci onu istifadə elədi. Ondan sonra kesti sırf rəngli A4-dən. Yəni ki, bunlardan həm də evdərdə dekor kimi də istifadə edir. Nələr isə düzəldib dekor kimi də istifadə edir. Origaminin əsas məqsədi sırf dekorativ və hobbi məqsədi ilə istifadə olunur. Nə gözəl. Xanımımız artıq orada düzəldir. Bəli, hal-hazırda iş gedir. Onu gedirəm ki, çox maraqlı bir figur alınacaq məncə. Çünki işlərin artıq, demək olar ki, yarısını yerinə yetirib. Bunlar artıq hazırdır, düzdür mü? Əslində, mən bu işlə məşğul olmamışam deyə bilmirəm ki, misal üçün, hansı mərhələdə artıq bitmiş hesab olunur. Amma Arzu xanımın dediyinə görə artıq az qalıb. Az qalıb, təbii ki. Və çox maraqlıdır, bax, bu... Bu kağızın bir dənəsindən bunu da bölməliyik, yoxsa elə bir bu kağız gedir? O baxır sənin yəni, hansı böyüklükdə figur düzəldir. Tutaq ki, böyük bir vaza istəyirsən, bunun ölçüsü o kağız kiçik figur deyil. Kiçik figur deyil, yəni bu kağızdan azıb, bundan böyük kağızdan. O balaca kağız sırf onlar üçündür. Xırda figurlara hazırlamaq üçün, xırda kağızlardan nə gözəldir. Və çox gözəldir ki, yəni bəzi işlərinizdə hətta xalça naxışları belə, yəni bu kimi xırda naxışlarla belə işləmişsiniz. Yəni heç demək olmaz ki, siz bunu tamamən təsadüfən
internetə baxaraq öyrənmisiniz? Elə bir ki, xüsusi bir məktəb keçmişsiniz və yaxud da ki, sizin öz peşələriniz nədir ki, bunun bir əlaqəsi var bəlkə, ona görə belə rahat bir şəkildə? Yəni, yoldaşım seysmoloqdur, mənim özümdə mühəndis geologam, amma o sahədə işləmirəm, başqa sahədə işləyirəm. Ola bilər, istənilən halda, amma gözəl amma, bir əsərlər yarana bilirsiniz. Amma maraq yaranıqdır. Siz dediyiniz kimi, yəni, bunun sırf Azərbaycanda məşğul olan yerlər var. Səhv eləmirəmizə Suraxaran rayonunda origami mərkəzi var. Orada bu fiziki qüsurlu insanlara bu dərsi keçirlər. Sırf əsəbləri sakitləşsin, özlərini yaxşı hiss eləsinlər deyək ki. Fiziki qüsurlu insanların deyək ki, əlavə məşğuliyyətləri üçün həm ilk olaraq məşğul olmaqları üçün və bundan əlavə özlərinə bir gəlir əldə etmək üçün çox gözəl bir vasitədir. O da istərsəməz birbaşa beynə təsir edir deyək ki, çox gözəl təsir edir. Təbii ki, və çox maraqlıdır ümumiyyətlə. Bax, sizdən, sizin ailəni görüb, sizdən bəhrələnənlər və eyni ilə məhz bu sənətə gələnlər, bununla məşğul olmaq istəyənlər olur mu? Olur, bəli. Necə ki, siz bəhrələnmisiniz. Yəqin ki, elə də olar. Biz bəli, hal-hazırda hansı mərhələdədir? Hətta sərgidə də, aşağı hissəsində. Biz hətta sərgidə də olmuşuq. Aha, orada da. Onu qeyd edim ki, əziz tamaşaçılar, baxın, hal-hazırda, bax, bu fiquru hazırlayır. Sərgilənib də onların əsərləri. Nə gözəl, hətta. Yoldaşım haqqında Kaspi qəzetində də məlumat verilir. Yəni. Aa, çox yaxşı. Əziz tamaşaçılar, qeyd edim ki, bax, bu fiquru hazırlayır hal-hazırda Arzu xanım və alt hissəsi artıq hazırdır və üst və bax, bu digər hissəsi var ki, boğaz hissəsi hal-hazırda o hazırlanır. Demək olar ki, hazırdır. Mən belə başa düşdüm ki, orada xırda vərəqləri sadəcə üç künc, yoxsa səhv başa düşdüm, üç künc formada, amma qeyri adi bir formada. Onun zəhmət olmasa xanım yaxından göstərir ki, o bir dənə kağız var, onun hansı ki bir hissəsidir. Bir kağızı, onu necə düzəldir? O bükmə qaydası necədir? Baxın. Əsas onun birini düzəltdinsə, sonra bir-birinə keçirirsən onlara. Keçdi bura. Amma o necə hazırlanır? Yəni, bu formaya necə düşür? İki qatlı ayrı. Bu çox maraqlıdır bizə. Sonra bir də qatlı ayrı. Aha, iki qat qatlayırıq. Sonra beni baklayalım. Aha. Sonra? Bildiğimiz məktəbdə təyyarə düzəldir. Bir bax, təxmin elə bir şeydir. Mən yaratdığım, mən düzəltdiyim daha qəşəngdir. Yox, olmur. Olmur. Çünki bir-birimizə həmişə dəstək olur. Kömək edirsiniz. Kömək edirsiniz. Təşəbbə, o fiqurları sıxdır. Amma bu başqa cür elədir ya. O, həmin o bunlardan, üç künclərdən deyil, daha fərqli şəkildə. Orada dördün müəyyən hissəsini vurub, qartıb, kleyi vurursan. Onu mən üç bucaq formasını sarsan, sizə keçirdik. Əslində eləmişim. Yəni, bu sizin burada atsın. Başınız var, da çox qəşəngdir. Bu hissəsində belə. Çətin vaxt. Hiss olunur ki, biraz daha incə işdir. Çünki bunun təkərlərinin quraşdırılması, bu üst hissəsini və qabağın quraşdırılması çox vaxt apar. Yəni, bunu ayrı düzəltmişəm, yəni yoldaşımdan bir yerdə, bu ayrı düzəlir, təkərlər. Nə qədər vaxt Valla, onu dəqiq deyə bilmərəm, bəlkə də bir iki həftə vaxt aparıb. Həftə iki həftə vaxt aparıb. Çünki bu təkərlər fikir verirsə, yəni bu iç-içə keçiriləndə bu düz formada olmalıdır. Bəli, biz onu düz formadan əymişik, qatlalamışıq. Və onu elə eləmək lazım ki, bu kağızlarda cırılmasın. Yəni, onlar biraz əmək və vaxt tələb eləyir. Və bunlar yapışdırma üsulu ilə mi, yoxsa? Bəli, hamısı yapışdırma üsulu ilə. Ki, daha uzun müddət qala bilsin. Və orada istifadə olunan... Və onu qeyd edim ki, Formula 1 yarışlarından da məhz bax bunu hədiyə eləmək olar məncə. Çox gözəldir, bəli.